Xəyyam Həmidov yazır ki, məni uzaqlaşdırmağa çalışma gülüm. Mən səndən uzaqda qala bilmərəm. Mən sənin ətrinə düşkün olmuşam, başqa bir qoxunu ala bilmərəm. Bu yolun sonunda olsa da ölüm, xətrimə dəysən də, etsən də zülüm. Gözümün üstündə yerin var gülüm. Mən səni gözümdən sala bilmərəm. Mən sənə həyatım, canım demişəm. Damarda dövr edən qanım demişəm. Ən gözəl zamanım, anım demişəm. Başqa bir xəyala dala bilmərəm. Sən getsən qəlbimdə açar yaralar. Sən getsən zülmətdən günüm qaralar. Sən getsən həsrətdən nəfəs daralar. Qorxuram ölərəm, qocala bilmərəm.